Əvəz gəlibdi evlərinə. Buradadır avqust ayının ikisi. Bura şəhid ibadətin evidir. Bunu bir neçə dəfə çəkmişik. Yenə də çəkək. Bugünləri Rəcəb gəlibdi, sonra da Əvəz gəlibdi oradan çıxıb. Bizdən xəlvət aralanıb gəlibdi. Biz Əvəz aşağıda gözdürürük. Əvəz pisənəklə çıxıbdı bura. Hə, Əvəz. Dünyanın işi budur. Can qardaş, can. Kravatın başlığı. Hə. Burada bir çaydan var. Ayrıldığıma heyfsiləmirəm. Otur burada, ilk kısa yaşamadım. Bəli, bura ibadətin evi. Olsun da hər birimizin... Ta, usta bəlmədi. Allah köməyin olsun. Allah Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Qanı hesabına, canı hesabına. Bu torpaqlara işğaldan azad oldum. Allah hamısını. Məkanın cənnət eləsin, bəli. Cənnətdir. Qalmadı, qalmadı. Onların qanı yerdə qalmadı. Bizi səfər heyslənirdik ki, həm şəhid verdik, həm torpağımız getdi. Elə o şəhidlərin bizə stimul verdi ki, yaddan çıxarmadıq. Havaladıq, həmiş onları. Yəni keçmişimizi unutmadıq, bu vəziyyətə gəldik. Bəli, bəli. Şükür bu günkü günə. Yəni itkimiz olsa da şükür bu günə.